Salam, əziz həvəskarlar, vaxtınız xeyir. Bu videoda sizə Yodax Coin saytını göstərəcəyəm. Dostlar, bu coin-i biz bijalardan əldə eləyə bilərik. Yəni ən əsası da dostlar, biz bu coin saytı ətində aylıq olaraq çox yüksək bir e, gəlir qazana bilərik. Yəni çox yüksək bir staking proqramı var. İstisə Siz, burada dostlar yol xəritəsinə baxaq, coin haqqında məlumatlara baxaq, ondan sonra sizə staking haqqında məlumatlar verəcəm. Yəni burada gördüyünüz kimi 2010 daq 2020-ci ildən bəri dostlar başlayıb və burada bu bə, bə dostlar 07 15 2020-ci ildə, yəni coin marketə daxil olacaq. Hələ bu dostlar bu bölüm gəlməyib, gördüyünüz kimi. E, yəni burada əslində gəlməliydi 07 15, yəni 07-ci ay keçmişik. Yəqin dostlar var, ancaq burada onaylanmır pələki. Yəni bu buların e, yolçuluq xəritəsidir. Yəni Livecoin-də dostlar listələnir. Nəsə dostlar, bunlara baxa bilərsiniz. İndi isə dostlar sizə qeydiyyatdan keçmə prosesini göstərəcəm. Yəni ilk olaraq necə qeydiyyatdan keçib bu coinləri əldə edə bilərik, staking eləyə bilərik, onları sizə göstərəcəm. Sayta daxil olarkən dostlar, sayt rusca olur. Yəni saytın öz dili ruscadır. Burada registrasiya var, ona basırıq. Burada robot olmadığımızı dostlar təsdiq etməyimizi istəyir. Burdan da dostlar şərtləri qəbul etdiyimizi söyləyirik. Burada registrasiya basırıq. Gördüyünüz kimi dostlar bizə bir-bələ bir fraza verir buradan dostlar bunları səhranat telefonumuzu istəyir. Bunları dostlar səhranat edirik və yaxşı şəkilini çəkirik. Ondan sonra dostlar yazdığınızı deyirsiniz bir yerə. Yəni onları dostlar bir yerəsin. Orda dostlar 3də nədirsə onu yazırsınız, 2də nədirsə onu yazırsınız, 8də nədirsə onu yazıb podvertə basırsınız və bəcə dostlar ondan sonra sizdən hesabımıza kod qoymağınızı istəyir. Kod qoyduqdan sonra da, dostlar, yəni artıq hesab oluşturmuş olacaqsınız. İndi isə dostlar hesabımıza daxil olaq. Sizə də göstərəcəyəm dostlar. Yəni necə qoyna bilərsiniz. Burada VOID yazılan yerə dostlar biz öz hesab idimizi daxil edirik. Alt bölmədən, yəni orada qeydiyyatdan keçərkən istifadə etdiyimiz kodu daxil edirik. Dostlar, biz bu coinlərdən, yəni iki yöntəmlə pul qazana bilərik. İlk yöntem dostlar, staking eləyərək pul qazanmaqdır. Gördüyünüz kimi çox yüksək səviyyəli staking proqramı var, dostlar. Yəni bütün stakinglər bildiyiniz kimi illik olaraq, yəni illik olaraq 9%, 8% gəlir verir, amma YodaX coin dostlar bizə aylıq olaraq 9% gəlir verir. Gördüyünüz kimi dostlar, mənim stake hesabımda 41 min coin var. Yəni barda 2 saatda, yəni bu bunu yatırım eləmişəm bura və gördüyünüz kimi artıq 6 coin yığıb. Burada dostlar bu coinni biz balansımıza necə artıracağıq? Burda e, aktaracağıq. Burada dostlar haqqında da məlumat var. Bir karı hesablamaq üçün minimum miqdar sadəcə etmə və ya beləmə 100 jetondur. Bəli dostlar, istəsəz dostlar biz bunu real balansımıza da göndərə bilərik və yaxud stakingə də göndərə bilərik avtomatik olaraq. Bunun dostlar biz necə edirik? Özü dostlar 100 olandan sonra avtomatik olaraq göndərəcək. E, Burdan dostlar əməliyyatları görə bilərik, yəni elədiyimiz yatırımı görə bilərik. Bura dostlar yatırım eləyəndə özü avtomatik olaraq bizim staking balansımıza tüşür. Təbii ki də bunu istədiyimiz zaman da buradan çıxara bilərik. Depozit yazılan yerdən də yatırım eləyirik, dostlar. E, Belə dostlar biz e, Yodax coin-ni e, Livecoin birjasından əldə eləyirik, eləyə bilərik. Qiymətinə baxaq istəyirsiniz. Gördüyünüz kimi alış qiyməti, dostlar, 1.4 sentdir. Yəni hardasa 1 sent yarımdır. Ancaq satış qiyməti bir qədər ucuzdur. 1 sentdir, dostlar. Burdan biz, dostlar, YodaX coin-ni alıb bura yatırım eləyirik. İndi dostlar, yəni saytın ödəniş elədiyinizi sizə göstərmək məqsəli, yəni balansımda ki 41.000 coinin videoda canlı olaraq çıxacaq. Yəni videodan sonra dostlar təkrar bunu yatırım eləyəcəm. Sadəcə sizə göstərmə məqsədilə göstərirəm ki, yəni bu YodaX coin real bir şəkildə ödəmələrini eləyir. Yəni rahatçılıqla qazana bilərsiz. İkinci üsltəm də dostlar odur ki, burdan coin alır, haqq qazana bilərsiniz. Necə qazana bilərsiniz? Gördüyünüz kimi coinin dəyəri yəni 1 sentdir. Yəni bu YodaX coin dostlar hardasa 20-30% düşüşdədir hal-hazırda. Yəni 20-30 qat qalxmalıdır bu. Yəni bu coinin normal dəyəri 30 sentdir. Hal-hazırda çox pis düşüşdədir. Ona görə dostlar, nə qədə ki bu coinin dəyəri düşüşdü, alıb saxlayın dostlar bir şada. Yəni qalxdığı zaman satıb dostlar öz e, karınızı əldə edəcəksiniz. Burda dostlar obşiyə səyə e, baxa bilərik biz. Yəni toplam nə qədə qalxıb? Gördünüz ki, hətta dostlar 2 dollara qədər bir yüksəlişi olub. E, Yodax coin-in. İncə dostlar, ə, buradan depozit adresimizi kopyalayaq. Yəni Live coin birjasında necə qeydiyyatdan keçə bilərsiniz, onu göstərmirəm. Çox asan və rahat bir şəkildə qeydiyyatdan keçə bilərsiniz. İncə dostlar, buradan biz Yodax depozit adresimizi kopyalayaq. Gördüyünüz kimi dostlar ən altdan Yod da aks yazılan yer bu bizim depozit adresimizdir. Burada Popolnaya basırıq. Gördüyünüz kimi bizə bir depozit adres verir. Bunu buradan kopyalayırıq. Daxil olur. Burada mesaj göndər. Yəni burada türkcə yazılıb düzdür. Yəni burada əsas pul çəkmə bölmüdür. Burdan dostlar adresimizi bura daxil edirik. Ondan sonra dostlar nə qədər pul çəkmək istəyiriksə onu yazırıq bura. Yəni bu jet tokenlər balansınızda olduğu təyid edir də dostlar. Bizim üçün avtomatik olaraq staking eləyəcək və coinlərimizi çox rahat bir şəkildə artıra biləcəyik. Burda onaylamağa basırıq. Və onaylamasının gözləyirik. Dostlar, biz Yodaq sayəsində sağlam gəlir qazana bilərsiniz. Yəni gedib pulunuzu onsuz xeyib saytlarına yatırırsınız. Yəni orada dostlar şans-şanslı ki, qazana da bilərsiniz, itirə də bilərsiniz. Burada sadəcə dostlar qazanırsınız. Dediyim iki üsulla da dostlar qazana bilərsiniz. Stake ilə də qazana bilərsiniz. Həmçinin coinləri alıb saxlayaraq da qazana bilərsiniz. Bəli dostlar, gördüyünüz kimi ödənişimiz tamamlandı. Bizə transaction hash verdi. Yəni hardasa ödəniş 5 dəqiqə ərzində dostlar, 3 dəqiqə ərzində tamamlanır, fırlanır özü avtomatik olaraq tamamlanır. Burada da gördüyünüz kimi bizim balansımızda bu qədər coin qaldı. Yəni mən dostlar, videodan sonra dediyim kimi yenə bura yatırım eləyəcəm. Sadəcə videoda sizə göstərmə məqsədilə elədim ki, yəni sayt ödəniş edir. Yəni bu saytda heç bir vaxt problem ola bilməz çünki bir dediyim kimi bir saxtakar bir sayt deyil öz rəsmi coinlər var. Sadəcə dostlar stakingin belə yüksək səviyyədə verməsinin sadəcək bir səbəbi var ki, coinlərinin dostlar qiymətini yüksəltməsini istəyirlər. Ona görə də dostlar ə, hər biz dostlar coin alanda coinin dəyəri yüksəlir. Ona görə də dostlar coin alır indidən dostlar nə qədər ki coinin dəyəri çükd alaraq saxlaya bilərsiniz. İncisə dostlar görək biz Hesabımıza baxaq görüm coin gəldi. 20 onla gəldikdən sonra bizim balansımıza dostlar bu coinlər düşəcək. Yenidir dostlar, e, şey edib eləməyiniz özünüzə qaldı. İstəsəz dostlar e, yatırım eləyə bilərsiniz, yəni stake eləyə bilərsiniz, istəsəz coin ala bilərsiniz. Yəni öz işinizdir. Yəni mən sadəcə sizin rahat bir şəkildə pul qazanmağınızı istəyirəm. Hər kəs dostlar gəlməyib, gördüyünüz kimi odıq. balansımız sıfırdı. Şimdi siz dostlar videonu durduracağım. Yani coinler geldiğinden sonra videoya devam edeceğim. Yani sahip tarafından artık bu ödənilib. Sadece 20 ay geldiğinden sonra bizim balansımıza düşecek. Bəli dostlar artık ödememiz geldi. Burada dostlar onu da size göstereyim ki yani live coin'da biz yodaxa depozit edəndə bizə deyək ki, dostlar, 20-noya gəldikdən sonra bizim balansımıza pul yansıyacaq. Bu onlayı haradan baxa bilərik? Bizə verdiyi dostlar transaction hash-in üstünə bir dəfə basırıq. Gördüyünüz kimi burada artıq confirmation 10 28 yazılıb. Yəni 20-noyadan sonra dostlar yansıyacaq hesabımıza. O görünər harda 10. İndi isə bu coin-i biz necə sata bilərik? Burdan da dostlar sizə göstərim. Gördüyünüz kimi Gmail hesabımıza Livecoin-nə barədə bir mesaj gəlib ki, 41659 coin sizin balansınıza oturdu. Bunu indi bu, bu birjadə necə sata biləcəyik? Burda torgovlayazdan yerə daxil oluruq. İncə dostlar, siz necə sata bilərsiniz, onu göstərəcəm. Burda dostlar biz bunu USDT ed ilk olaraq bura dostlar yol daq yazaq. Yəni yo yazılan odur dostlar bizm bu dostlar Bitcoin-lə, USDT-yə, yəni Ethereum-a sata bilər. Promo dostlar Ethereum-u satışın eləməyəcəm, USDT-yə satışın eləyəcəm. Burda dostlar yod ə, yazılan dostlar, um coin adlı dostlar yadımdan çıxdı, yod adından. İndi vurub üstünə dostlar baxacağıq dəqiq hansıdır. Budadır elə dostlar. Vurub üstünə bir dəfə gördüyünüz kimi dostlar, bu bizə alış qiymətini göstərir və burda da Ə, satış ə, qiymətidir. Yəni satış qiymətini dostlar özümüz bir qədər çox yaza bilərik. Yəni 13 sent dostlar eləyə bilərik dostlar burada qiyməti, yəni daha ə, tez alınsın deyəm. Uvasis yes, gördüyünüz kimi 41 min ə, Yoda-mız olduğunu deyir. Burda yazırıq. Gördüyünüz kimi 540 dollar dəyərində eləyir. Burada product ə, Yoda-ya basırıq. Orda product yoxdur. Special reservation. Yəni artıq dostlar bilmirəm indi bu tamamlandı yoxsa dostlar orderə verildi. İndi balans bölümünə buna baxa bilərik. Ola bilsin dostlar satışa da qoyulsun. Ola bilsin avtomatik olaraq, yəni ucuz qoyduğumuz üçün satıla da bilər. Yox dostlar, hələ satılmayıb. Gördüyünüz kimi burada orderdə yazılıb. Yəni kiminsə almasını gözləməliyik dostlar bu coinləri. Ondan sonra yəni avtomatik olaraq USDT olaraq bizim balansımıza yansıyacaq. Bəli dostlar həmin çində pul çəkmə bölümündə burdan reallaşdırırıq. Bu bijadan dostlar girib coin alırıq. Həmin dostlar bax burada Yodaqsa biz yatırım eləyirik. Yodaqsdə dostlar bizim depozit adrezimiz yuxarıda gördüyünüz kimi Bu da bizim depozit adresimiz. Biz bura depozit eləyəndə, yatırım etdikdən sonra burada dostlar aylıq olaraq nə qədər bizə gəlir gələcək, o yazılır avtomatik olaraq. Daha yüksək yatırımlarda mənə elə gəlir dostlar, daha da çox gəlir verəcək, daha çox faizli bir gəlir verəcək. Dədim ki dostlar, biz bu saytdan iki üsulla pul qazana bilərik. İlk olaraq dostlar, coining dəyəri aşağı olduğu üçün coin-i dostlar alıb e, yəni bijada saxlasaz belə dostlar qalxanda dostlar qiyməti babat pul tutacaqsınız. Dəyindim ki coin 2 dollardan aşağı düşüb, yəni 1 sentəcə düşüb. Ona görə də dostlar ən yaxın zamanda coin ən az 30 sentə qədər qalxacağını gözləyirəm. E, i̇kinci üsntəm də dostlar staking eliyərək, e, yəni bijadan alıb dostlar e, coin-i qoyursunuz yodaxa yəni Odaxın rəsmi saytına. Orda dostlar sadəcə coin-inizi saxlayırsınız və coin-inizin üstünə dostlar əlavə olaraq coin gəlir və beləcə dostlar tokenin qiyməti qalxdığında bu coinləri buradan çıxarıb Bijada yenə də dostlar satırsınız və bu şəkildə dostlar çox rahat bir şəkildə pul qazana bilirsiniz. Yəni dostlar nə isə məsələni videonun altında yazıb soxa bilərsiniz. Burada dostlar biz coin haqqında əlavə məlumatları əldə edə bilər. Yəni bunlar bizim o qədər də önəmli bölmələr deyil. Mən sizə dostlar əsas da olaraq necə staking eləyə bilərsiniz falan onları göstərdim. Burda dostlar göstərir, yəni staking-i aylıq olaraq bizə nə qədər verəcək. Minimum 100 C-dən başlayır, 100 coin-lə başlayır staking-ə. Aylıq olaraq dostlar nə qədər verəcəksə bax belə olaraq gedir. Yəni dostlar nə qədər çox yatırım etsək, yəni biz o qədər az qazanacağıq. Yəni bu onu göstərir. Məsələn, 10 minlərdən dostlar yuxarı eltdiyimiz yatırımlarda biz aylıq olaraq 9% gəlir qazanacağıq. 100 minlərdən yuxarıda dostlar 8% qazanacağıq. 500 minlərdən yuxarı 7%, yəni artıq burda dostlar nə qədərdir? Yəqin ki, 1 milyondur dostlar. 1 milyonla yatırım etsək dostlar biz e, yəni faiz qazanmayacağıq, staking edə bilməyəcəyik. Ona görə də maksimum dostlar 500 min yatırın, 700 min də yatıra bilərsiniz, 800-900, 1999 də yatıra bilərsiniz. Yəni 1 milyon olmasın. Və bəzə dostlar staking sayəsində də rahat bir şəkildə pul qazana bilərsiniz. Sos e, saytın sosial şəbəkə linklərini də dostlar yerləşdirəcəm. Gəlin baxaq dostlar coinimiz satıldı mı, yoxsa Yen yəni dostlar coinizi, yəni ucuz satmağı məsləhət görmürəm. Sadəcə mən sizə göstərmə məqsədi ilə burada ucuz qoydum satışa. 13 sentdən qoydum, yaxud 1.3 sentdən qoydum. Siz dostlar daha daha baha qiymətə sata bilərsiniz. Nə isə dostlar, bu videodan bu qədər. Nə isə məsələsiz videonun altında yazıb soruşa bilərsiniz. İzlədiyiniz üçün dostlar təşəkkürlər.